YouTube kanalımıza abone olun. Noyabrın 18-də hava şəraitinin Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən gecəyə doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 2-5, gündüz 10-13 dərəcə isti olacaq. Bakıda gecə 3-5, gündüz 11-13 dərəcə isti olacaq.